BMT'nin İqlim Dəyişikliyi üzrə Çərçivə Konvensiyasının Tərəflər Konfransının 29-cu sessiyası, yəni COP29 bu il Azərbaycanda keçiriləcək. Bununla bağlı qərar COP28-in ötən il dekabrın 11-də keçirilən plenar iclasında verilib. Tədbirdə çıxış edən Azərbaycanın Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayev COP28-in yüksək səviyyədə təşkilinə görə Konvensiya Katibliyinə və Birləşmiş Ərəb Əmirliklərinə təşəkkürünü bildirib. Azərbaycanı COP29-un ev sahibi ölkəsi kimi dəstəkləmək qərarına görə Şərqi Avropa qrupu dövlətlərinə dərin minnətdarlığını ifadə edən nazir zəngin mədəni irsi və dinamik enerjisi ilə ölkəmizin dünya ictimaiyyətinin dövrümüzün aktual problemlərinin həlli istiqamətində bir araya gəlməsi üçün mühüm mərhələ olacağını qeyd edib. Sonra son illər Azərbaycanın mədəniyyətini, tarixini, təbiətini və qazandığı uğurları əks etdirən video çax nümayiş oldu. Daha sonra COP28-in prezidenti, Birləşmiş Ərəb Əmirliklərinin Sənaye və Qabaqcıl Texnologiyalar Naziri Sultan Əhməd Əl-Cabir COP-un növbəti konferansının Azərbaycanda keçiriləcəyini elan etdi. Qeyd edək ki, COP-a ev sahibliyi bir qayda olaraq BMT-nin 5 regional qrupu arasında rotasiya edir. Hər regional qrup üzvlərindən bu konferansı təşkil edəcək bir ölkəni irəli sürmək üçün konsensusla qərar qəbul etməlidir. 2024-cü il COP29-a ev sahibliyi etmək növbəsi Şərqi Avropa regional qrupuna düşmüşdü. Sözgedən qrupa daxil olan ölkəmiz konferansın Azərbaycanda keçirilməsi ilə bağlı namizədliyini irəli sürmüşdü. Azərbaycanla yanaşı Ermənistan və Balqaristan da namizədliklərini vermişdilər. Dekabrın 7-sində Azərbaycan Respublikası Prezidentinin Administrasiyası və Ermənistan Başnazirinin aparatı arasında aparılmış birbaşa danışıqların nəticəsi olaraq verilmiş birgə bəyanatda Ermənistan Azərbaycanın xeyrinə öz namizədliyini geri çəkdi. Bundan sonra Balqaristan da öz namizədliyini geri götürdü. Beləliklə, dekabrın 9-unda Şərqi Avropa Regional Qrupu Azərbaycanı 2024-cü ildə COP-a ev sahibliyi edəcək ölkə kimi müəyyənləşdirdi. Azərbaycanın dünyanın ən böyük və mühüm dövlətlər arası tədbirlərindən biri olan COP29-a 2024-cü ildə ev sahibliyi etməsi Prezident İlham Əliyevin növbəti təntənəli qələbəsidir. Bu, qoşulmama hərəkatına sədirliyimiz və Təhlükəsizlik Şurasına üzvlüyümüzdən sonra xarici siyasətimizin ən böyük uğurudur. Eyni zamanda son zamanlar Azərbaycana qarşı çirkin kampaniya aparan bəzi dairələrə tutarlı cavabdır. Mən şübhə etmirəm ki, COP29 beynəlxalq konferansı da biz yüksək səviyyədə keçirdəcəyik. Ölkəmizin, xalqımızın növbəti böyük uğuru olacaq. Eyni zamanda Azərbaycan nevqaz ölkəsi kimi bu sahədə də özünü göstərəcəkdir. Və hər kəs dünyada bir də görəcək ki, bizim gündəliyimiz yaşıl enerji ilə bağlıdır. Və yaşıl enerji növlərinin yaradılması və yaşıl enerjinin dünya bazarlarına nəqli hal-hazırda bizim enerji siyasətimizin prioritetidir. Bu reallıqdır və bütün dünya bunu bir daha görəcək. Qeyd edək ki, Azərbaycan BMT-nin iqlim dəyişmələri üzrə çərçivə konvensiyasına tərəf olmaqla qlobal iqlim dəyişmələrinə qarşı mübarizəyə qoşulur. Ölkəmiz 1990-cı illə müqayisədə 2030-cu ilə qədər istixana qazlarının miqdarını 35% azaldılmasını hədəfləyir. 2030-cu ildən sonra isə daha iddialı hədəf müəyyən edilib ki, bu da 2050-ci ilə qədər istixana qazlarının miqdarını 40% azaldılmasından ibarətdir. Azərbaycan Respublikasının Prezidenti ölkəmizin işğaldan azad edilmiş torpaqlarını yaşıl enerji zonası elan edib. Bu ərazilərin 2050-ci ilə dək netto sıfır emissiya zonasına çevrilməsi nəzərdə tutulur. BMT-nin İqlim Dəyişmələri üzrə Çərçivə Konvensiyasına tərəflərin konferansı, yəni COP, konvensiyanın ali qərar qəbul edən orqanıdır. Katibliyi Bonda yerləşir. Hər il dünyanın hər yerindən hökumət nümayəndələri COP-da toplaşaraq iqlim dəyişmələrinin qarşısının alınması və fəsadların aradan qaldırılması istiqamətində birgə səylər göstərmək üçün çağırışlar edir. COP-un ilk toplantısı 1995-ci ildə Berlin şəhərində keçirilib. Elçin Əsəd, Qafqaz TV üçün.